Bugünkü pasientimiz 52 yaşında qadın xəstə. Tiroidin ultrasəs müayinəsi zamanı tiroidin sağ payında, hal-hazırda ekranda görürsünüz, 14 mm ölçüsündə, kənarları düzənsiz, tərkibində mikrokalsinatlar olan hipoexoik bir düyünümüz var. TIRADS 4 kateqoriyasına aid edirik bu düyünü. Tiroidin sağ payında isə gördüyünüz kimi sağ pay tamamilə yaxın dolduran 38 mm ölçüsündə tərkibində kistik komponentləri olan, kənarlarında qalın halosu olan hipoexoik bir düyünümüz var. Bugünkü gün hal-hazırda həm sol payda olan bu düyünlə, həm də sağ payda olan 38 mm ölçüsündə olan bu düyündən biopsiya götürəcəyik.